Xoşbəxt olmağın formuluna baxsaq bir neçə şərt görərik ki, bunlardan da ilki sağlamlıqdır. Elə bunu nəzərə alan bir neçə dövlət qurumu birgə sağlam ailə, sağlam cəmiyyət, güclü dövlət adlı konferans təşkil etdi. Konferans Azərbaycan Respublikasının Ailə Məcəlləsinə dəyişikliklər edilməsi haqqında qanunun təbliği məqsədi ilə həyata keçirilir. Bu işdə əsas məqsəd sağlam cəmiyyətin təməli olan sağlam ailənin qurulması üçün gəncləri maarifləndirmək, bu sahədə olan dövlət qanunları və gənclərin hüquqlarını müzakirə etmək idi. Dövlət rəsmiləri, millət vəkilləri, gənclər təşkilatlarının nümayəndələri, aktiv gənclər və digər qonaqları bir araya yığan tədbir maraqlı çıxışlar və fikir mübadilələri ilə davam etdi.